Çox uşaqlı ailələrə görə hər hansısa yardımın edilməsi nəzərdə tutulmur. RTV News 24-də istinadə xəbər verir ki, bu sözləri iqtisadçı ekspert Xalid Kərimli deyib. Onun sözlərinə görə bu yardım çox güman ki, gələn ildə həyata keçirilməyəcək. Amma çox uşaqlı ailələr ünvanlı sosial yardım ala bilərlər. Yəni hökumət bu cür yardımları fərdi ünvanlı sosial yardım formasında həyata keçirir, deyə o bildirib. Ekspert qeyd edib ki, fərdi ünvanlı sosial yardımın hesablanması ailə üzvlərinin sayı ehtiyac meyarına görə uyğunlaşdırılır. 2024-cü il üçün 270 manat, 2025-ci il üçün isə inflyasiyaya uyğun olaraq artırılacaq. Hazırda uşağın sayına görə, uşağın anadan olmasına görə, uşaq pulu adı ilə hər hansı bir kompensasiya nəzərdə tutulmayıb, nəzərdə tutulmayacaq və nəzərdə tutulması da doğru deyil. Çünki ölkənin əhalisinin sayı çoxdur, mövcud əhalinin həyat səviyyəsini yaxşılaşdırmaq məsələsi var. Eyni zamanda demografik artım var. Ehtiyacı olan hər kəs üçün ünvanlı sosial yardım şəklində dövlət dəstəyi olur, deyə iqtisadçı ekspert bildirib.